20 yanvar Milli Azadlıq Mübarizəsi tariximizin 31-ci il dönümü Ağcabədidə də qeyd olunub. Azərbaycanın müstəqilliyi və suverenliyi uğrunda həlak olan şəhidlərin xatirəsi ehtiramla anılıb. İrimi yanvar şəhidlərinin xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Rayon sakinləri şəhidlər xiyabanının girişində Azərbaycanın ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə şəhid olan hərbçilərimizin xatirə lövhələrinin önünə güllər düzüb, ruhlarına dualar ediblər.